Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son günler Ermənistanın qərbi önümlü, xüsusilə də müəyyən zaman kəsində Soros fondundan dəstək alan hazırda isə ABŞ-dan maliyyələşdirildiyi ehtimal olunan mediasında iki aparıcı xətt nəzərə çarpır. Bunlardan biri Rusiya əleyhinə əhval-ruhiyyənin körüklənməsi, digəri isə İran Birləşmiş Ştatlar və Fransının xilaskar mələk obrazında təqdim olunmasıdır. Əslində xoruzun yaxud şirin quyruğu da özünü bu məqamda büruzə verir. Yeni Sabah az xəbər verir ki, bunu politolog Elçin Mirzəbəyli deyib. Ekspertin fikrincə görünür, Rusiyanın bölgədə fəallaşmasından və Ankara-Moskva-Bakı-Moskva münasibətlərindən aşırı narahatlıq keçirən ATƏT-in Bədnam Minsk qrupunun iki həmsədir ölkəsi üçüncü həmsədir rolunu din və məzhəb pərdəsi arxasında gizlətdikləri ənənəvi müttəfiqlərinə həvalə ediblər. Bu arada Amerika Erməniləri Milli Komitəsinin İranlı emissarlarla sıx əlaqədə olmaları barədə məlumatlar. Həmçinin hər iki tərəfin Türkiyə və İsrail əleyhinə ortaq tezislərlə çıxış etməsi prosesin əlaqələndirilmiş şəkildə həyata keçirildiyi vahid mərkəzdən idarə olunduğu təsiratını yaradır. Beləliklə, Ermənistanın Qərbiran yönümlü mediasını rahat edən məqamları diqqət çəkək Ragir qəzetinin saytında yayınlanan Katolikos erməni kilisələrinin qəsbkarlarını ümid bəsləyir. Belə daha asandır başlıqlı yazıda Rusiya, Azərbaycan və Ermənistan dini liderlərinin Moskvada keçirilən görüşünə diqqət çəkilir. Qeyd olunur ki, Qarabağdakı erməni kilisələrinin albanlaşdırılması Rus Pravoslav kilisəsinin xeyir duası ilə həyata keçirilir və tezliklə bütün bu kilisələr Rus Pravoslav kilisəsinin idarəçiliyinə veriləcək. Qəzet yazır. Başa düşmək lazımdır ki, 13-cü əsrdən başlayaraq Ruslar və Türklər sivilizasiya baxımından eyni millətdilər. Rus Pravoslav kilisəsi isə bu qardaşlığın silahıdır. Ermənistan mətbuatında yayımlanan daha öncə haqqında söz açdığım və İranın ermənilərin ən yaxın dostu kimi təqdim olunmasına xidmət edən yazılardan birində İranın baş prokuroru Məhəmməd Cəfər Müntəzirinin Ermənistana 3 günlük səfərindən danışılır. Və bu səfərin hər iki ölkənin Azərbaycana qarşı apardıqları informasiya savaşında vahid mövqedən çıxış etdikləri dolayısıyla diqqətə çatdırılır üçün Mirzəbəyli qeyd edib ki, Ermənistan mediası müntəzirinin səfərinin İranın Xarici İşlər Nazirliyinin təmsilçisi Said Xatibzadənin öz ölkəsinin Milli Radiosuna verdiyi müsahibəsi ilə bağlı olduğunu yazır xatırladaq ki, Said Xatibzadə müsahibəsində İranın Azərbaycan ərazilərində terror qruplarının mövcudluğu barədə sənədlərə və səs yazılarına malik olduğunu bildirmişdi. Təbii ki, Ermənistanın baş prokurorunun İranlı həmkarını İrəvana dəvət etməsi faktı da sübuta yetirir ki, Said Xatibzadənin İran Milli Radiosuna müsahibəsi müntəzirinin İrəvana səfəri üçün bəhanə funksiyası daşıyıb. Bu baxımdan yaxın günlərdə İran, Ermənistan, Amerika ermənilərinin Milli Komitəsi, eləcə də ermənilərin Senat və Kongresdəki törtökündləri tərəfindən hansısa mifik yaxud mistik terrorçular barədə iddiaların daha qabarıq şəkildə gündəmə gətiriləcəyi gözlənilirdi. Təxribatların yeni mərhələsinə hazır olmalıyıq və bu arada Azərbaycandan İranı uzun illərdən bəri valyuta daşıyan şəbəkənin eyni zamanda İran Milli Bankının Azərbaycandakı nümayəndəliyinin fəaliyyətinə daha diqqətlə nəzər salınmasının vacib olduğunu düşünürəm. İranın Azərbaycandakı biznes şəbəkəsinin fəaliyyəti də həmçinin nəzarətdə saxlanılmalıdır. Eyni zamanda İrana narkomaniyadan müalicə adı altında gedən yaxud göndərilən şəxslərin fəaliyyəti də ciddi şəkildə araşdırılmalıdır. Çünki belələrinin uzun müddətli müalicədən sonra rus və ingilis dillərinə yiyələnmələri İran rejiminin tarixə və siyasi proseslərə baxış bucağı müstəvisindən ciddi hazırlığa malik olmaları olduqca diqqət çəkən məqamlardır. İran rejiminin trolları arasında belələrinin sayının az olmadığı qənaətindəyim.